Son günlər əsas müzakirə mövzusuna çevrilən bu məsələ ölkənin şimal regionu rayonlarında da aktualdır. Belə ki, mütəxəssislər düşünür ki, regionda yerləşən rayonlarda bir sıra iri layihələr gerçəkləşdirməklə məsələni həll etmək mümkündür. Eləcə də Xaçmaz rayonunda bir sıra emal sənayesi məsələlərinin yaradılması bu məsələnin həllində kömək ola bilər. Digər tərəfdən isə region üçün əsas məsələ olan turizm potensialının yüksəldilməsi tövsiyə olunur. Bununla bağlı Xaçmaz rayonunda iqtisadi cəhətdən daha səmərəli sahələrin inkişafı üçün iş aparılır. Əsas prioritet sahələr kimi turizm, emal sənayesi, kənd təsərrüfatı, orta və kiçik sahibkarlığın inkişafını göstərmək olar. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası müddətində rayon ərazisində 10-a yaxın mehmanxana, eləcə də 60-a qədər istirahət mərkəzləri yaradılıb. 2015-ci ilin dekabr ayında Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən Xaçmaz rayonunun Seyidli kənd yeri kəndində 35-10 kilovoltluq yeni müasir avadanlıqlarla təhciz olunan yarımstansiya istifadəyə verilib. Yarımstansiyanın inşa olunması Nabran istirahət zonasında və ətraf yaşayış məntəqələrində həm əhalinin, həm də ərazidə fəaliyyət göstərən çoxsaylı turizm obyektlərinin elektrik təchizatında ciddi dönüş yaradıb. Cənab Prezidentin qeyd etdiyi kimi aqroparkların və yeni qurumların yaradılarsa, orada həm insanların işlə təmin olunması yüksək səviyyədə olacaq, həm də ki, məhsul bolluğu yaranacaq. Bununla yanaşı, yaxın gələcəkdə Nabran istirahət zonasında yol infrastrukturunun yenilənməsi işlərinin həyata keçirilməsi də nəzərdə tutulub. Aqrolizing Açıq Səhmdar Cəmiyyətinin Xaçmaz Regional Nümayəndəliyinin direktoru, uzun illərin kənd təsərrüfatı mütəxəssisi Rafiq Tağıyev isə rayon ərazisində iri emal müəssisələrinin yaradılması ilə çox böyük iqtisadi artıma nail olmağın mümkünlüyünü deyir. Artıq 15 min hektardan çox meyvə sahəsi mövcuddur ki, Xaçmaz rayonunda burada istehsal olunan məhsullar respublikanı tam təmin edə bilir və bunun çox hissəsi xarici bazarlara çıxmadı. Bu xarici bazarlara çıxması üçün də bunu emal edib ya xaricə çıxarmalıyıq emal şəklində və yaxud da onu xam mal şəklində də yenə də tədarük bir təşkilatı olmalı. Mütəxəssisin fikrincə, rayonda heyvandarlıq məhsulları emalı müəssisələrinin qurulması üçün də geniş imkanlar var. Hazırda Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən Xaçmaz rayonunun Yalama qəsəbəsində 523 hektar sahəni əhatə edən Yalama Aqropark yaradılır. Layihənin icrası nəticəsində 200-dən artıq yeni iş yeri yaradılacaq. Rayonların iqtisadi imkanlarının genişlendirilmesi, eləcə də rəqabət qabiliyyətli müəssisələrin yaradılması istiqamətində görülən işlərin növbəti illərdə də davam etdiriləcəyi bildirilir. İndi isə növbə ölkənin şimal-qərb regionundadır.